Xalq rəssamı Tahir Salahovun qızı rəssam Alaca Salahova vəfat edib. Azinformas xəbər verir ki, rəssam və heykəltaraş Aydan Salahova sosial şəbəkə hesabında 70 yaşında dünyasını dəyişən böyük bacısı ilə bağlı paylaşım edib. Alagözün fotosunu səhifəsində yayımlayan Aydan onun doğum və vəfat etdiyi tarixi qeyd edərək parlaq, gözəl, nurlu, rəqs edən, sevən şərhini yazıb. Qeyd edək ki, xalq rəssamının mərhum qızı sabah torpağa tapşırılacaq.